davam etdirmək istəyirəm. Bizim lise rəhbər olmaqla danışacaq, söhbət rəhbərlərindən. İnşallah məndən sizə böyük dəftərə gələcək bu sahədə məktəbləməklə bağlı. Maraqlı bir böyük bir sərgi edə bilərsiniz. Bu işinizin davranmalarında bunu bütün bir ekibi bir az bir insan gördü ama bunu bir bütün şabran əhləmini buluyorsunuz. Və siz listədə olduğunuzu, bazarlı olduğunuzu da sonra artıq buradan da Azərbaycan digər ərazilərindən çıxışlar əldə etmək lazım ki, yəni gedib öz işinizi orada təqdim edəsiniz. Beynəlxalq yarışlar olur, müxtəlif maraqlı yarışlar olur, bazar fəllərlə bağlı. Biz də öz tərəfimizdən çalışacaq ki, maraqlı, yəni belə vahirə olduqca, sizin yəni, o vahirlərdə hansı bir şəkildə iştirakınızı biz də öz tərəfimizdə təmin edəyək. Tədbirin yekun olaraq, yəni hər birimizi bu sertifikatlarla bizi tədbiq edəcək hər birimizi. Bu sertifikatlar sizin bu sahədə aldığınız ilk sertifikatlarla bir olacağını demək ki, və bu sertifikatın davamı kimi daha böyük beynəlxalq yarışların qalib alacaqsınız inşallah. Biz də televizyona baxıb deyirdik ki, bu qızı yaxud da bu oğlanı izdihan edir. Biz o vaxt keçəndə Şabran rayonunda bu uşaqlar orada öz işlərindən bizləri valeh edilmişdir. İlk öncə Hacıyeva Məryəm.